Göygöl ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 11 noyabr saat 17 radələrində Şəmkir, Samux, Daşkəsən, Göygöl, Gəncə, Göranboy, Yevlax, Mingəçevir, Qax, Şəki, Ağdərə, Tərtər, Kərbəcər, Ağcabədi, Zərdab, Ucar, Oğuz, Qəbələ, İsmailı ərazilərində dəyişkən buludlu, arabir yağıntılı hava şəraiti müşahidə olunur. Daxlıq ərazilərə qar yağır. Radar məlumatlarına əsasən, qərb ərazilərində zəif cənub küləyi izlənilir. Yaxın 2 saat ərzində Şəki, Zaqatala, Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində hava şəraitinin dəyişkən buludlu, arabir yağıntılı keçəcəyi gözlənilir. Daxlıq ərazilərdə qar yağacağı ehtimal var.